Salam, Reala baxırsınız. Biz hal-hazırda Xocasən Gölünün ətrafındayıq, çünki Aidiyyə İctimai Birliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin birgə təşkilatçılığı ilə həyata keçirilən Yaşıl Marafon kampaniyası çərçivəsində ağac əkmə aksiyasına başlanılıb. Belə ki, aksiya çərçivəsində 2 hektar ərazidə 1500-dən çox ağacın əkilməsi planlaşdırılıb və ağacların su təminatı da yaxın ərazidə yerləşən Xocasən gölünün suyundan istifadə olunacaq. Qeyd edim ki, aksiya ilə bağlı daha ətraflı məlumatı efirimizin növbəti saatlarında izləyə biləcəksiniz.